Azərbaycanın parlaq və çoxşaxəli aktyorlarından biri olan Mahmud Ağalarov beynəlxalq səviyyədə fəaliyyətini genişləndirməyə davam edir. Son məlumata görə aktyor Türkiyədə reallaşacaq böyük bir reklam layihəsində yer almaq üçün müqavilə imzalayacaq. Layihənin adı və dəqiq detalları hələlik açıqlanmasa da, bu işin Türkiyənin məşhur prodüserlərindən biri tərəfindən hazırlandığı bildirilir. Aktyor özü bu xəbər barədə qısa açıqlama verərkən bunları deyib. Bu layihə mənim üçün yeni bir başlanğıcdır. Beynəlxalq arenada yer almaq həm aktyorun arzusudur. Türkiyənin peşəkar kino sənayesi ilə əməkdaşlıq etmək mənə həm sənət baxımından inkişaf imkanı verəcək, həm də Azərbaycan aktyorlarının nəyə qadir olduğunu göstərmək şansı yaradacaq. Layihənin hansı platformada yayımlanacağı barədə rəsmi açıqlama olmasa da, əldə olan məlumatlara əsasən populyar bir digital yayım şəbəkəsi ilə əməkdaşlıq gözlənilir. Bəzi mənbələr iddia edir ki, layihə dramatik hadisələr və real həyatdan götürülmüş hadisələrə əsaslanacaq. Mahmud Ağalarov isə bu barədə hələ ki heç bir məlumat verməyib. Mahmud Ağalarov isə burada Azərbaycanlı xarici ölkədəki mübarizə və həyatda qalma mücadeləsini canlandıracaq. Bu da aktyora emosional və dərin obraz yaratmaq imkanı verəcək. Serialın və ya filmin çəkilişləri 2025-ci ilin payız aylarında İstanbulda planlaşdırılır. Hazırda aktyor ssenari ilə tanış olur və layihə üçün xüsusi hazırlıq mərhələsindədir. Bu hazırlıq həm fiziki forma, həm də xarakter analizi baxımından ciddi iş tələb edir. Mahmud Ağalarovun bu layihədə iştirakı Azərbaycan aktyorlarının təkcə yerli deyil, beynəlxalq kino və serial bazalarında da uğurla təmsil oluna biləcəyinin sübutudur. Aktyorun Türkiyə mediasına da diqqət mərkəzinə düşəcəyi gözlənilir. Yaxın həftələrdə layihə ilə bağlı əlavə detallar, adı, afişası və treyleri ictimaiyyətə təqdim olunacaq. Tamaşaçılar isə artıq böyük maraq və səbirsizliklə Mahmud Ağalarovun Türkiyə ekranlarında olan çıxışını gözləyirlər.